Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avroviziya təmsilçilerimizden olan Safura Aliyeva yeni paylaşımı ile dikkat çekip. Bir az haber verir ki, ifaçı Instagram hesabında 3. övladı Natiq'in ad gününde lente alınan görüntüleri yayımlayıb. Sənətçi paylaşdığı videoya ad günün mübarek mənim Natiq'im. Biz səni sevirik kısa rəyini yazaraq oğlunu təbrik edib. Bugün vəfat edən xalq rəssamı Tahir Salahovun nəşi Azərbaycana gətiriləcək. Bu barədə Oxazı Azərbaycan Respublikasının Xalq Rəssamı Azərbaycan Rəssamlıq Akademiyasının rektoru Ömər Eldarov məlumat verib. Zərifə Salahova Tahir Rəssamın birinci fəxri xiyabanda dəfn olunacağını bildirib.